Bakıda Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin filialı fəaliyyətə başlayıb. Azərbaycan 1-ci xanımı Mehriban Əliyeva, Rusiyanın səhiyyə naziri Veronika Skvartsova, universitetin rektoru Pyotr Glubaçko Bakı filialının açılış mərasimində iştirak ediblər. Mərasimdə Mehriban Əliyeva Ali Təhsil Ocağının təsis fərmanını təqdim edilib. Bilik günündə paytaxtımızda dünyanın nüfuzlu ali təhsil ocaqlarının biri sayılan Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin filialı fəaliyyətə başladı. Azərbaycanın 1-ci xanımı Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin məzunu və fəxri professoru Mehriban Əliyeva Bakı filialının açılış mərasiminə gəldi. Tədbirdə Rusiyanın səhiyyə naziri Veronika Skvartsova, universitetin rektoru Pyotr Glıbıçka da iştirak etdilər. Təhsil naziri Mikayel Cabbarov və səhiyyə naziri Oktay Şirəliyev Mehriban Əliyevaya Bakı filialı haqqında məlumat verdilər. Filial 1951-1966-cı illərdə tikilən Elmlər Akademiyasının şəhərci kompleksinin binalarından birində yerləşir. Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialı Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən yaradılıb. Sonra Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialının açılışı oldu. Filialla yaradılan şəraitlə tanışlıq zamanı bildirildi ki, Bakı filialının yaradılmasında məqsəd Azərbaycanda tibb təhsilinin təkmilləşdirilməsi və bu sahədə dünyanın nüfuzlu ali təhsil mərkəzləri ilə əlaqələrin genişləndirilməsi, həmçinin ölkə vətəndaşlarının Rusiyanın tibb təhsili müəssisələrində oxumaq arzusunun təmin olunmasından ibarətdir. Bakı filialında universitetin tarix zalında Rusiya tibb elminin və Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin tarixini əks etdirən foto və eksponatlardan ibarət sərgi təşkil olunub. Mehriban Əliyeva bildirildi ki, gələcəkdə Bakı filialının nəzdində Rusiya və Azərbaycan tibb elminin tədqiqi tarixinin mərkəzinin yaradılması da planlaşdırılır. Mehriban Əliyeva Bakı filialının fəxri qonaqlar kitabına ürək sözlərini yazdı. Veronika Skvartsova da fəxri qonaqlar kitabını imzaladı. Bakı filialının konferans zalında filialın və Moskvadakı universitetin müəllimləri arasında onlayn rejimdə seminarlar, web konferanslar, telekörpülər keçiriləcək. Ali təhsil ocağında yaradılan simulyasiya mərkəzi müasir simulyasiya texnologiyalarının tətbiqi ilə fəaliyyət göstərəcək innovasiya təhsil meydançasıdır. Bu mərkəz tələbələrin praktiki klinik elmlərinə yiyələnməsi üçün nəzərdə tutulub. Mehriban Əliyeva Bakı filialının yerləşdiyi binanın bundan əvvəlki vəziyyətini əks etdirən stendlərlə tanış oldu. Yeni tədris ilindən etibarən universitetin filialında 100 tələbə müalicə işi ixtisası üzrə dövlət sifarişi əsasında təhsil alacaq. Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti Bakıda yaradılan filialın kadrlarla təminatına və tədris prosesinin təşkilinə metodoloji dəstək göstərəcək. Tədris əsasən universitetin professor müəllim heyəti tərəfindən yeni nəsil Rusiya dövlət təhsil standartlarına uyğun aparılacaq. Eyni zamanda tədris prosesinə dünyada tanınmış Rusiya alimləri cəlb olunacaq. Filialda həkim mütəxəssislərinin hazırlanması zamanı innovativ təhsil texnologiyaları tətbiq olunacaq. Filialdakı kimya, fizika, biologiya auditoriyaları da ən müasir avadanlıqla təchiz olunub və peşəkar mütəxəssislərin yetişdirilməsi üçün lazımi şərait yaradılıb. Bu laboratoriyalar müəllim və tələbələr üçün avtomatlaşdırılmış işçi yerləri, multimedia kursları üçün interaktiv lövhələrlə təmin olunub. Tibb üçün fundamental elm sayılan anatomiyanın öyrənilməsi üçün Bakı filialında anatomiya zalı yaradılıb. Bu zalda həm ənənəvi preparatlar vasitəsilə, həm də ən müasir texnologiyalarla insan orqanizmi haqqında biliklərə yiyələnmək mümkündür. Burada 3D anatomiya masası vasitəsilə virtual anatomiya tətbiq ediləcək. Zalda həmçinin insan bədəninin sintetik zülalından əzələ modeli də var. Bu modeldə hər əzələ insanın 3D əzələsindən hazırlanıb və tərkibi ilə tamamilə insanın əzələsinə uyğundur. Anatomiya auditoriyasında praktiki dərslər olacaq. Sonra Ağ zalında qonaqların, professor müəllim heyəti və ali təhsil ocağının ilk tələbələrinin iştirakı ilə görüş keçirildi. Tədbir Rusiyanın və Azərbaycanın dövlət himnlərinin səslənməsi ilə başladı. Mərasimdə Azərbaycanın 1-ci xanımı, Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin məzunu və fəxri professoru Mehriban Əliyeva çıxış etdi. Qonaqları salamlayan Mehriban Əliyeva bu nüfuzlu təhsil ocağının Bakı filialının dövlət başçısının 15 may tarixli sərəncamına əsasən yaradıldığını qeyd etdi. Universitetin öz tarixi ənənələri ilə tanındığını dedi. Сегодня первые азербайджанские юноши и девушки переступают порог
этого учебного заведения делают первые шаги к своей будущей профессии. Они будут учиться у высококлассных преподавателей, им будут читать лекции ученые с мировым именем. Я убеждена, что здесь созданы все условия для высококлассного образования и для формирования плеяды образованных врачей-практиков и ученых-медиков. Открытие в нашей столице нового высшего учебного заведения, а тем более филиала университета с мировым именем, очень хорошо отображает политику нашего государства в сфере образования, в сфере науки. Mehriban Aliyeva dövlətimizin öz gənclərini savadlı, bilikli, ölkəmizin uzunmüddətli inkişafını təmin edənlər kimi görmək istədiyini dedi. Təhsil, elm sahələrinə investisiyaların yatırıldığını qeyd etdi. Müxtəlif dövlət proqramlarının həyata keçirildiyini vurguladı. Bütün bunların səhiyyə sahəsinə də aid olduğunu diqqətə çatdırdı. Отношения между Азербайджаном и Россией на протяжении всей истории были сердечными и добрыми. И вот на основе именно этого исторического фундамента сегодня строятся межгосударственные отношения. Наше гуманитарное сотрудничество, связи в области культуры, науки, образования, они сформировались еще в те годы, когда Азербайджан и Россия были частями одного государства. И вот после восстановления независимости Азербайджана мы не растеряли этот потенциал, а можно сказать, что наоборот его приумножили. Нам удалось сохранить это единое научное культурное пространство. И по сей день в Азербайджане огромный интерес к великой русской литературе. По-прежнему сохранено образование на русском языке. У нас действует около 300 школ, где преподавание ведется на русском языке. Большинство высших учебных заведений страны имеет русский сектор. И вот эта тенденция открытия филиалов ведущих российских высших учебных заведений в Азербайджане – это еще один пример такого нашего успешного сотрудничества. Вы знаете, что уже несколько лет в Азербайджане функционирует филиал одного из известнейших университетов всего мира, Московского государственного университета имени Ломоносова. И сегодня этот университет стал действительно реально очень престижным и популярным среди наших абитуриентов. Дорогие друзья, для меня это событие, открытие филиала Сеченовского университета, имеет особый смысл. Я училась в этом университете, я являюсь почетным профессором этого университета, и я благодарна судьбе за эту студенческую юность, студенческие годы, которые прошли именно в стенах этого вуза, в духе высокой культуры, духовности, высокого профессионализма. Я хочу выразить глубокую признательность своим преподавателям, которые привили нам не только фундаментальные знания и профессиональные навыки, но и этику, нравственность, идеи гуманизма. Говорят, что университеты – это храм науки. Но мне кажется, что медицинский университет – это еще и храм милосердия. Сегодня я обращаюсь к первым студентам филиала Сеченовского университета и хочу призвать вас к тому, чтобы через многие годы, когда у вас уже будет состоявшаяся профессиональная деятельность, в этой ежедневной профессиональной рутине вы не теряли бы вот этого милосердия, вы не забывали, что люди к вам приходят и доверяют вам самое дорогое, что у них есть, свою жизнь и свое здоровье. И порой доброе слово, оно лечит не хуже любого высокоэффективного лекарства. Rusiyanın Səhiyyə Naziri Veronika Skvarcova filialın ilk tədris günü münasibəti ilə təbriklərini çatdıraraq Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin filialının Bakıda açılmasını əlamətdar hadisə adlandırdı. Сегодня у нас особый день. Я хочу всех поздравить с тем, что сегодня первый учебный день нового бакинского филиала нового вуза Республики Азербайджан. Конечно, хотелось бы отметить, что первый Московский государственный медицинский университет – это ведущий вуз медицинский Российской Федерации, тот вуз, который во многом определяет идеологию развития медицинского образования в стране. Не случайно на базе этого вуза сформирована
наше учебное медицинское объединение, вырабатывающее основные стратегии формирования тех или иных учебных программ, планов, подготовки практической медицинских студентов. И это очень хорошо, что ведущий вуз открывает филиал в нашей очень близкой и дружеской стране, стране, с которой у нас ничего не изменилось за последние десятилетия. Действительно, в наших отношениях существует единое культурное пространство, единое гуманитарное пространство. У нас очень много друзей и близких людей проживает в Азербайджане. Rusiyanın Səhiyyə Naziri Bakı filialının peşəkar el mərkəzinə çevriləcəyinə ümidvar olduğunu bildirdi. Qonaq filialın açılması ilə bağlı Azərbaycan Prezidenti İlham Əliyevə, Azərbaycanın birinci xanımı, universitetin məzunu Mehriban Əliyevaya minnətdarlığını çatdırdı. Bakı filialına ən yüksək ballarla daxil olan birinci kurs tələbəsi Tural Hüseynov, Seçinov adına birinci Moskva Dövlət Tibb Universitetinin fəxri professor adına cəmi 5 nəfərin layiq görüldüyünü və həmin şəxslər arasında Mehriban Əliyevanın da olduğunu qeyd etdi. Нам, молодому поколению будущих врачей и граждан своей страны, есть на кого равняться. За всю историю Сеченовского университета лишь 5 выдающихся личностей получили звание почетного профессора. И одна из них – Мехрибан ханым Алиева. Немало слов переполняет меня, но я скажу всего одно, самое главное – спасибо. Сердечное спасибо всем, кто принял хотя бы малейшее участие в осуществлении моей мечты и мечты еще 99 студентов. Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin rektoru Pyotr Glıbıçka diqqətə çatdırdı ki, Bakı filialı universitetin xaricdə açılan ilk filialıdır. Это знаменательное событие могло произойти только в течение не только обстоятельств, но и политической воли наших руководителей, президента нашей страны Владимира Владимировича Путина, президента Азербайджан, господина Ильхам Алиева. И мы гордимся тем, что первый вот такой филиал мы открыли в Баку. Как сказали уже выступающие, действительно, первый Московский государственный медицинский университет – это ведущий вуз нашей страны, вуз, который готовит кадры не только для Российской Федерации, но наши выпускники сегодня практически во всех странах работают. Мы гордимся тем, что наша выпускница, госпожа Мехрибан ханым, является почетным профессором нашего университета. И благодаря ее поддержке, благодаря ее вот такой вот, можно даже, можно сказать, силы воли, мы сегодня альма-матер видим уже в Баку. Этого, в принципе, дорогого стоит, дорогие друзья. И вы, студенты, должны понимать, что вы получили возможность учиться у себя в стране. Вы получили возможность у себя дома реализовать свою мечту стать врачом. Pyotr Glıbıçka bildirdi ki, Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti Bakı filialının açılması ilə bağlı təsis fərmanı hazırlayıb. Pyotr Glıbıçka bu təsis fərmanını Mehriban Əliyevaya təqdim etdi. Sonda xatirə şəkli çəkdirildi.